Amma bilirəm ki, bizim yediyimiz şeylərin hormonları da dəyişildi. Hormonlar, məsələn bir dəfə demişdim, bizim ilk buraxılışlarımızda bağırsaqların da beyni var demişdim. Yediyimiz nədirsə biz ondan oyuq. Bax o hormonlu qidaların verdiyi şeylər, niyə insanlar aqressivləşib, niyə bir-birlərinə cinayət falan, nəyə görə? Sadəcə bu xarakter ya da bilinc altında işlənən serialların zadının etkisi deyil ki, onların da etkisi var. Hər şey kompleks şəkildə işləyir ki, qıraqda. Biz görmürük. Çoxumuz da görür, amma əldən gələn bir şey yoxdur. Hormonlu qidalar olsun, valideyn tərbiyəsi olsun, cəmiyyətin verdiyi qınaqlar ya da bu nə deyər, o deyər falan olsun. Hamısı bir şəxsiyyəti formalaşdıran şeylərdir. Bir gənci, bir uşağı. O da indi yaşından asılı olaraq, məsəl üçün sən əskərlikdən gəlmisən, sən bəlkə də artıq başqa cür formalaşa bilərdin, sən özünü bu şəkildə düzəltmisən. Mən o vaxtı məktəbdə oxuyurdum, bəlkə mən daha bir ergənliyim bəlkə pis keçirdiyim vaxtlar olub ya da ki ondan sonra özümü düzəltmişəm. Elə şeylər olub ki, o vaxtda çox tərbiyəli, çox yaxşı uşaqlar idilər. İndi tamamilə həyat onları pis günə qoyub, həyat deyə pis günə qoyub da. Yəni seçdikləri məslək, nə bilim, ya evləniblər, boşanıb, hər şeydə başa düşün. Bunların hamısı kompleks şəkildə işləyəndə günün sonunda səni gətirib nəyə çatdırır? Bu cür dəyişimlərə.